Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. 24 dəqiqəlik proqramımızda yenə də sizindəyik. Dünən hamımızı üzən bir hadisə baş verdi. Qardaş Türkiyənin mehmetçikləri İdlibdə həmin Əsad rejiminə bağlı olan qüvvələr tərəfindən, yəni rəsmi mənbələrdə belə qeyd olunur, qüvvələr tərəfindən bombardmana məruz qaldı. Türk konvoyuna edilən bu hücum nəticəsində çox təəssüflər olsun ki, 33 türk əskəri həyatını itirdi. Bu gerçəkdən özəlliklə Azərbaycanla bizləri üzməyə bilməz, amma bütünlükdə bəşəriyyətin problemidir. Məntəqədə yeni müharibənin yaranmasında maraqlı tərəflər kimdir? Türkiyə, Rusiya yaxınlaşması fonunda bu baş verənlər nəyin nəticəsidir? Proses hara doğru gedəcək? Amerikanın bu məsələyə münasibəti, Avropanın reaksiyaları, bütün bu məsələlərlə bağlı bugünkü verilişimizə politoloq, Ümid Partiyasının icra aparatının rəhbəri Talih Əliyevi dəvət etdik. Talih bəy, xoş gördük. Xoş gördük. Talih bəy, hamımız üzən olaydı, yəni 33 türk hərbçisinin, türk əskərinin İdlibdə xain bombardmana məruz qalması, xain hücuma məruz qalması gerçəkdən biraz gözlənilməz oldu. Nəyə görə? Türkiyə Suriyada barış pınarında həyata keçirtdi, Afrin hərəkatında həyata keçirtdi. Birdən bu prosesdə sanki maraqlı olan qüvvələr Türkiyənin bu əməliyyatlarının, sülh əməliyyatlarının, sülh məramlı əməliyyatlarının qarşısına belə bir sət çəkməyə çalışdılar. Ümumiyyətlə, nə baş verir? Bununla bağlı mən istəyərdim ümumi bir olaya baxış keçirək. Təşəkkür edirəm, Rüfət bəy. Mən ilk öncə qardaş Türkiyə xalqına 33 mehmetçimizin şəhid olması əlaqədar olaraq baş sağlığı verirəm, başınız sağ olsun deyirəm və əminəm ki, qardaş Türk xalqımız da fərqindədir ki, böyük Mustafa Kemal Atatürk'ün qurmuş olduğu cümhuriyyət Məhmədçiyin qanı ilə araya ərsəyə gəlmiş bir cümhuriyyətdir və bu gündə müstəqilliyini, al bayrağını qorumaq üçün Türkiyə öz Məhmədçiyini şəhid edir. Əgər biz fərqindəyiksə, son illərə qədər Türk Məhmədçiyi Türk torpaqlarında şəhid olurdu. Yenə həmən xain saldırılar, xain baskılar Türk torpağında Məhmədçiyin şəhid olmasına nəticələnir. Amma son illər Türkiyənin aparmış olduğu geosiyasi və hərbi siyasi siyasət nəticəsində artıq bu proseslər, Türkiyəyə qarşı yönəlmiş xain niyyətlər, məkirli niyyətlər Türkiyənin coğrafiyasını çox-çox aşaraq yaxın şərqdə, Şimali Afrika coğrafiyasını əhatə etməkdədir. Siz verilişimizə giriş edərkən də bir vurguladınız ki, baş verən proseslər və bunun dinamikası irəliyən zamanda bu münaqişənin səsinə yeni güclərin, geosiyasi güclərin alınma ehtimalı varmı? Biz artıq dünən gecə saatlarında baş verən bu xain təcavüzdən, xain saldırıdan sonra artıq bölgədə digər güclərin də bir-birinə qarşı çox amansız hərəkətlərin şahid olur. Siz bilirsiniz ki, gecə saatlarında artıq İsrail silahlı qüvvələri tərəfindən də Suriya Əsad rejiminə bağlı olan hərbi bazaların vurulması prosesi baş verir. Və bu günlərində gecə 6 saatdan artıq sürən Türkiyə Cumhurbaşqanı yanındakı toplantıdan sonra Türk silahlı qüvvətləri də şərtlərin qısasını çox amansızcasına almasına bağlı açıqlamalar vermişdir və üzərindən nəinki 24 saatda, bir neçə saatlar keçəndən sonra biz bununla bağlı təhsil Türk mediasına deyil, müxtəlif dünya mediasından xəbərlər almağa başlayır ki, artıq Əsad rejimə bağlı olan hava hücumu, zirehli texnika və xeyli sayda canlı qüvvənin məhv edilməsidir. Asılı, indi siz özünüz də verilişin giriş hissəsində qeyd elədiniz ki, rəsmi mənbələrin verdiyi informasiyaya görə Əsad rejiminə bağlı qüvvələr tərəfindən təmətçi şəhid olmuşdu. Amma bu xəbər yayılır ilk andan belə bir məlumatda yayıldı ki, məhz Məhmədçiyin şəhid olunmasında Türk konvoyuna özündə Rus hərbi hava qüvvələrində rolu olubdu və bununla bağlı biz 6 saatlıq toplantıdan sonra Rəcəb Tayyip Erdoğan'ın da açıqlamalarında biz Rusiya nə qədər qəzəbli olmasının şahidi olduq. Eyni zamanda Türkiyə Prezident Administrasiyasının ictimai əlaqələr nümayəndəsinin də çox maraqlı və mən deyərdim, həm də çox net formada bir mesajı olmuşdur ki, Türkiyə ilə Rusiya dəfələrlə müharibə etmişdik, gərəkirsə biz yenidən müharibə edəcəyik.
Amma Türkiyənin coğrafiyası olan bu bölgədə Türkiyənin haqqını kimsəyə yetirməyəcəyik. Təxminən bu anlamda olan bir açıqlaması olmuşdur. Və gün ərzində Türk Silahlı Qüvvələri tərəfindən həm Mehmetçiyin qanının alınması istiqamətində, həm bölgədə Türk varlığının və Türk geosiyasi maraqlarının qorunması istiqamətində hərəkətlik bir daha göstərilir ki, irəliyən zamanlarda, xüsusilə də yaxın günlərdə mən bunu deyərdim ki, bölgədə siyasi hərarət kifayət qədər yüksələcəkdir. Düzdür, bugün Avropa Birliyi strukturlar tərəfindən, xüsusilə BMT tərəfindən atəşkəsin elan olmasına bağlı müxtəlif çağırışlar da edilibdir və yəqin ki, bundan bağlı yenidən həm BMT missiyası formatında, həm Avropa strukturlar formatında müşahidəçilər bölgəyə gələcək. Xüsusən də Türkiyə ilə Rusiya arasında atəşkəsin saxlanması ilə bağlı. Hətta ola bilər ki, bizim bu verilişin çəkiliş zamanı efirə gedəcək. Efirə gedənə qədər ola bilər. Ki, artıq diplomatik, qapalı diplomatik danışıqlar da başlamış olsun. Çünki tarixdə olan müharibələr, bugünkü müharibələrlə müqayisədə o qədər də daha çox dağılıcı gücə malik deyildir. Bugünkü, xüsusən böyük dövlətlərin arsenalında olan hərbi potensial daha dağıdıcıdır, daha çox mülki əhalini etkiləyə bilər, daha çox coğrafiyanı dağıda bilər. Ki, bu baxımdan da mənə elə gəlir ki, kənarda olan, hətta belə deyək də, Rusiya ilə Türkiyənin müttəfiqlik deyil, rəqib formatda münasibətlərin qalmasını istəyən dairələr belə prosesin belə bir pik həddə çatmağından narahat olmaya bilməzlər. Çünki bu proseslərin ardının gəlməsi təkcə Türkiyə-Rusiya münasibətlərinə deyil, bütünlükdə bölgədə kifayət qədər dağıdıcı bir müharibənin alınmasına səbəb ola bilər. Çox təşəkkürlər Talih bəy. Təbii ki, mənim bu olaydan sonra şəxsən özümü düşündürən bəzi suallar var, onları sizə ünvanlayacağım. Amma mən istəyərdim ki, bu anlarda həmin o xain saldırı ilə bağlı müəyyən sujetlərə baxaq, İdlibdə baş verənlərlə bağlı müəyyən əməkdaşlarımızın hazırladığı sujetlərə baxaq, sonra söhbətimizi davam etdirək. Anasını aradan isə abi, adamlar oradan gidin diyor ya. Vallahi gidin diyor. Arkadaşlar şu an Hatay Reyhanlı Devlet Hastanesi'ndeyiz. 27.02.2020 saat 23.17. Arkadaşlar bize gelen bilgiye göre şehit sayısı 65'e ulaşmıştır. Şu an şehitleri getirmeye çalışıyorlar. Hatay Reyhanlı Devlet Hastanesi ve Hatay Antakya Devlet Hastanesi bu şekilden daha kalabalıktır. İç taraflara giremiyorum, aşırı kalabalık olması yüzünden. Buyurun arkadaşlar, ambulanslar falan hep gidip geliyor. Allah şehitlerimizin mekanını cennet etsin, askerlerimizin yer ve yardımcısı olsun. Kardeşlerim, şu an ben Reyhan Devlet Hastanesi'ndeyim. Morg tarafında 58 tane şehit tabutu saydık. Şu an hastane hali şehitler gelmeye devam ediyor. Devrelerim, 25-30 kadar şehit gönderdik kirpiyle Hatay Devlet Hastanesi'ne. Dahası da göçük altında var. Durum ciddi, bir o kadar da daha fazla yaralı var, bilginize. Kardeşim, vallahi burası çok kötü ya. Önce şehit getiriyorlar. Araçların içi şehit dolu. Haberiniz olsun. Rabbim buradaki herkese yardım etsin abi. Vallahi var ya, kirpilerin şu an şehit dolu. Hakkınızı helal edin. Vallahi buradan sağ çıkmayı pek umut etmiyorum. Proqramımız davam edir. Bir daha nəzərinizə çatdırırıq ki, fevralın 28-dən keçən gecə İdlibdə Türkiyə Silahlı Qüvvələrindən məxsus olan konvoya xaincəsinə saldırı hücum nəticəsində 33 Türk əskəri həyatını itirib şəhid olub. Bugünkü verilişimiz də məhz o olayla bağlıdır. O olayın detallarını araşdırırıq və verilişimizdə politoloq Talih Əliyev iştirak edir. Talih bəy,
Təbii ki, dünəndən biz də izləyirik, yuxu bilmirik, gecə yarısı gerçəkdən bizim üçün bir şok effekti yaratdı ki, yəni Mehmetçiyə uzanan əllər təkcə bir Türkiyə əskərinə deyil, həm də bütün Azərbaycana, Türk dünyasına, insanlığa uzanan əllərdir. Çünki orada barış əməliyyatları həyata keçirdilər. Amma əksər nöqtəyi nəzərlər məhz həmin o baş verənlərin Rusiya silahları tərəfindən, Rusiya qüvvələri tərəfindən həyata keçirildiyi versiyası üzərindədir. Amma bugün Rusiya rəsmi olaraq təksib etdi, dedi ki, bunu Əsəd rejiminin qüvvələri həyata keçiriblər. Mən istəyərdim ki, bax, bu kontekstdə münasibətinizi bildirək. Gerçəkdən bu Rusiyanın işidir. Əgər özü həyata keçiribsə, niyə gizlədir? Son zamanlar Erdoğan-Putin yaxınlaşması, Türkiyə-Rusiya yaxınlaşması fonunda bütün bunların səbəbi nə ola bilər? Fəhət bəy, biz bu məsələni elə biləm ki, biraz da olsa haqqında danışdıq. Burada ən vacib olan nədir? Rusiyanın Suriyadakı proseslərdə iştirakının forması. Rusiya Suriyada iki formada iştirak edir. Bunun birincisi Suriya ərazisində olan Rusiya hərbi bazalarında Rusiyanın açıq və rəsmi iştirakıdır ki, bu ərazilərə hər hansı bir istər Türkiyənin sülh məramlı qüvvələri tərəfindən, istər digər Əsəd rejiminə qarşı olan qüvvələr tərəfindən elə bir baskı olunmur. Çünki belə deyək də, Rusiya həmən an verəcəyi reaksiyanın nə qədər sərt olacağının hər kəs fərqindədir bir nüvə dövləti olaraq. Və Türkiyənin, daha doğrusu Rusiyanın Suriyada ikinci iştirak forması Əsəd qüvvələrinə, Əsəd silahlı qüvvələrinə bir müşavirlik xidmətidir. Bir yönətimdə pərdə arxası idarə etmədə iştirakdır. Və eyni zamanda da bu günləri, nəinki bugün, uzun illərdir ki, Suriya ordusunun hərbi arsenalında olan silah və sursatlar daha çox Rusiya sənayesi, hərbi sənayesinin məhsullarıdır. O baxımından bugün Rusiya bu prosesi həm də ona görə üzərindən atır ki, bu Putinin son illər Erdoğanın timsalında Türkiyə ilə müttəfiqlik münasibətlərinin dərinləşdirilməsinə çox ciddi bir zədə vurmuş ola bilər. Çünki bu prosesi Türkiyə özlərinə götürmək, daha doğrusu Rusiya özlərinə götürməklə həm Türkiyə ilə iki tərəfli münasibətlərini körləmiş olur. Həm eyni zamanda Türkiyənin qərbli müttəfiqləri ilə özünü açıq-açıq üzə qoya bilər. Çünki bilirsiniz ki, NATO dövləti olan Türkiyənin hər hansı bir kənar təcavüzə və hərbi təhdidlə üz-üzə qalacağı təqdirdə NATO müqaviləsinin 5-ci bəndinə görə dəstək almaq hüququ vardır ki, bu fərqi yoxdur. İstər Türkiyə coğrafiyasında olsun, istər Türkiyə coğrafiyasından kənarda Türk hərbi birliklərinə qarşı olan hər hansı bir saldırıdan. Çünki Türk ordusu bu günlərim Suriya ərazisində öz fəaliyyətlə məşğul deyil. Türkiyə dövlətinin və bütövlükdə BMT-nin də bilirsiniz ki, Suriya ilə bağlı müəyyən mandatı var və eyni zamanda Türkiyə Astana formatı çərçivəsində Suriyada həm sülh yaratma əməliyyatlarında iştirak edir, həm də Suriyada bir Əsəd rejimindən qovulmuş, Əsəd rejimindən artıq dərgin salınmış insanların öz doğma torpaqlarına qayıdışı ilə bağlı, o tampon bölgənin yaradılması ilə bağlı bir proseslərdə rəsmi iştirak edir. Ona görə də Türk əsgərinə, yenə də Türkiyənin kənarında hər hansı bir baskı rəsmi qaydada təsdiqin tapmış olarsa ki, bu baskının arxasında, yəni birbaşa bu əməliyyatları Rusiya ordusu və ya başqa hansısa bir ölkənin ordusu edir, o zaman bunu mübahisələndirib NATO-nun açıq dəstəyini ala bilər Türkiyə. Mənə elə gəlir ki, həm də Rusiyanın çəkinəcəyi məqamlar bu məsələlərlə bağlıdır. O cümlədən Türkiyə ilə iqtisadi, siyasi əməkdaşlığın. Siz bilirsiniz ki, Türkiyə ilə Rusiya təkcə Suriya ərazisindəki məsələlərdə işbirliyində deyirlər. Elə iki dövlətin öz arasında Türk axını deyilən qaz kəmərinin çəkilişi, atom elektrik stansiyasının tikintisi Türk ərazisində Rusiya mütəxəssisləri tərəfindən, eyni zamanda Rusiyanın S-400 hava hücumundan müdafiə komplekslərinin Türkiyəyə satılması ki, bilirsiniz ki, Türkiyə Amerikadan patriot sistemlərini zamanında istəyəndə verməkdir. Təsadüfən dünən artıq patriotlar hərəkətə gəliblər, yəni Suriyanın səmasında. Yəni, bax, bütün bunların hamısı Rusiya üçün, Putin hakimiyyəti üçün heç də yaxşı gələcək vəd etmədiyindən artıq Rusiya Türkiyə Mehmetçiyinə qarşı olan hadisələrdə özünün birbaşa iştirakını inkar etmək məcburiyyətində qalıbdır. Burada bir maraqlı
deməli yanaşma var. Gecə saatlarında Avropa Birliyinin deməli qanunverici orqanı olan Avropa Parlamentinin Türkiyə üzrə raportoru, yəni raport verənin məruzətçisi, deməli Nacho Sanchez Amor çox maraqlı bir açıqlama idi, yəni gecə yarısı. Çox üzüldüyünü bildirdi. Yəni 33 türk əskərinin şəhid olmasından və orada qeyd etdi ki, Avropa Birliyi Türkiyənin güclü dostlarından daha güvənilir. Yəni Rusiyanı nəzərdə tutdu şübhəsiz ki. Təbii. Yəni bununla bağlı belə bir vəziyyətdə Avropanın da nöqteyi nəzəri bəllidir. Türkiyədə də Türkiyə-Rusiya münasibətinə yanaşması, yaxınlaşmasına münasibətlər bir mənalı olmayıb. Hətta fərqli-fərqli ölkələrdə də bu məsələ bir mənalı olmayıb. Belə bir deməli yanaşmaların mövcud olduğu dönəmdə bir də Rusiya tərəfindən Türkiyə konvoyuna hücum məsələsi gəldi ortalığa. Rusiya buna məcbur idi mi sizcə? Bilirsiniz, artıq Suriyada olan proseslər elə bir nöqtəyə gəlmişdir ki, artıq Suriyada Rusiyanın, İranın iştirakçılığı olmadan Bəşər Əsədin Suriya torpaqları üzərində itirilmiş hakimiyyətini bərpa etmək mümkünsüz idi. Və xüsusilə də Türkiyə tərəfindən dəstəklənən Azad Suriya ordusunun və Suriya müxalifəti adlanan koalisiyanın Suriya torpaqlarında yenidən möhkəmlənməsi və Əsəd rejimindən qaçaraq, xüsusilə də Türkiyədə sığınacaq tapmış insanların yenidən Suriya torpaqlarına qayıdışı Suriya torpaqlarında iki hakimiyyətliyi getdikcə gücləndirirdi. Və bu da daha çox Rusiyanı və İranı narahat etməyə başlayırdı ki, dünənlərin 3 milyondan yuxarı bir Suriyalı Türkiyədə yaşayırdı. Onların yaşayışı... Dünən Avropaya qapıların açılması ilə bağlı da qərar verildi. Bəli. Amma bugün onlar qayıdır Suriya ərazisinə, Azad Suriya ordusunun timsalında onlar silahlanır. Modelin bir orduya çevrilir, başıpozluq ayrı-ayrı dəstələrdən fərqli olaraq və eyni zamanda siyasi hakimiyyəti formalaşır Əsəd rejimindən narazı olan qüvvələrin. Və bilirsiniz ki, əsasən də Kürd kökənli Suriya vətəndaşlarından ibarət demokratik Suriya müxalifətinin də Amerika tərəfindən dəstəklənməsi prosesi vardı. OP qüvvələrində dəstəklənməsinin son zamanlar, xüsusən də Barış Pinarından sonra, öz mövqələrinin itirilməsi nəticəsində Türkiyə və Türkiyənin müttəfiqlərinin Suriya coğrafiyasında nüfuzu artan xəttindən davam edirdi. Bundan narahat olan Rusiya və Rusiyanın tərəfdarları istər-istəməz Türkiyənin hərəkətliyini dayandırmalı idi. Və bu dünən baş verən hadisələr əslində son günlər İdlib ətrafında baş verən hadisələrin mən deyədim kulminasiya nöqtəsi idi. Bəli. Yəni bu hadisələr hansısa bir formada özünün məntiqi sonluğuna çatmalıydı. Amma çox təəssüflər olsun ki, bu prosesin arxasında duranlar, mən deyərdim ki, Türkiyənin yer nüfuzunu və imkanlarını düzgün hesablamadılar və bəlkə də fikrim təzadlı olsa da belə, onu düzgün hesablayıb Türkiyə ilə Rusiya münasibətlərini bölgədə körlatmaq üçün belə bir prosesin baş verməsinə Rusiya tərəfini təhrik etdilər. Mən deməzdim bunu başqa qüvvələr elədilər. Amma Rusiyanı təhrik etdilər ki, Rusiya sonda özü Türkiyənin birbaşa silahlı qüvvələrinin 33 nəfərli bir şəxsiyyətinə. Hətta dünən gecə ilə siz deyən kimi yayılan xəbərlərdə bu 65-ci mekanizət Tuqayının şəxsi heyəti olub. Bəli, bəli. Talih bəy, çox maraqlıdır. Yəni, son illərdə Türkiyə Rusiyaya yaxınlaşması var idi. Hətta Azərbaycanda da bu məsələyə bir mənalı yanaşılmırdı. Bəlkə də kontekstdən çıxmamaq şərti ilə Türkiyə Rusiyaya yaxınlaşmasında həmin konfiqurasiyada Azərbaycanın yerini qısaca nə deyə bilərsiniz? Bilirsiniz, Azərbaycan çox təəssüflər olsun ki, bir gənc müstəqil dövlət olmağına yanaşı həm də nəinki dünya çapında, heç regionda öz yeri və rolunu tam dəqiq ifadə edəcək iqtisadi, siyasi, hərbi güclə deyil. Türkiyə Azərbaycanın gerçək və təbii yeganə müttəfiqidir. Düzdür, Pakistanda, digər dövlətlərdə müttəfiqli münasibələrimiz çox yüksək səviyyədədir, amma bunların heç bir Türkiyə ilə müqayisə olunacaq həddə deyil. Amma təəssüflər olsun ki, Rusiyada bugünlərim, hətta bunu bilirsiniz ki, Şərq tərəfdaşlıq platforması elan olunan zamanda Rusiya Xarici İşlər Naziri Asi bundan kəskin etiraz etdi ki, keçmiş 15 Sovet Respublikası Rusiyanın yaxın xaricidir və burada hər hansı bir geosiyasi planlama gedəndə Rusiyanın maraqları nəzərə alınmalıdır.
Məhz Türkiyə-Rusiya münasibətlərində o dediyim aspektdən yanaşmaq lazımdır ki, Türkiyə-Azərbaycanın təbii tək və gerçək müttəfiqi deyil, Rusiya isə təəssüflər olsun ki, hələ bölgədə nüfuz ağası sayılır beynəlxalq qlobal güclər tərəfindən. O dövlətlərin münasibətlərinin normal olması Azərbaycan hakimiyyəti üçün regional siyasətdə, xarici siyasətdə daha klaslar verir. Onların münaqişə vəziyyətində olması Azərbaycanı həm daxili siyasətində, həm də xarici siyasətində çox çətin bir duruma salır. Aydındır. Bizim təxminən 5 dəqiqəlik verilişimizin sonuna vaxt qalıb. Mən bir neçə bu anlarda, bu anlara qədər olan xəbərləri sizinlə bölüşmək istəyirəm. Amerika və Fransa İncirlik hərbi bazasının yenidən fəaliyyətə başlaması, aktivləşdirilməsi ilə bağlı artıq müzakirələrə başladılar bununla bağlı. Bu məsələnin Avropa tərəfindən, dünən Avropa Birliyi tərəfindən dəstək gəldi Türkiyəyə, Amerika tərəfindən Xarici İşlər Nazirliyi, yəni Dövlət Departamenti tərəfindən dəstək gəldi, amma hələ ki Trump susur, Amerika Prezidenti susur. Səhər saatlarından da onun tweetlərində bu olayla bağlı deməli, mövqe bildirilməyib. Sizcə olaylar hara doğru gedə bilər? Bax, belə bir düzən formalaşıb artıq ki, məntəqədə İdlibdə baş verən proseslər bir daha Türkiyənin xarici siyasətində yəqin ki, bir inqilabi dəyişikliklərə səbəb olacaq. Hadisələr hara doğru gedə bilər? 3-4 dəqiqəmiz qaldı. Təşəkkür edirəm, Rüfət bəy. Fürsətdən istifadə edib bu dəvətin üçün bir daha təşəkkür eləmək istəyirəm ki, belə aktual mövzularla bağlı bizim də fikirlərimizi cəmiyyətimizə çatdırmaqda yardımcı olursunuz. Biz bu barədə elə demək olar ki, bütün veriliş boyu ondan danışdıq ki, nələr baş verə bilər, proseslər hansı istiqamətdə inkişaf eləyə bilər. Bölgədə əslində Türkiyə ilə Rusiyanın qarşı durması, mən deyərdim ki, elə qərblə Rusiyanın qarşı durmasıdır. Biz son 200 illik tarixə nəzər salsaq, fərqində olaraq ki, Rusiya-Türkiyə müharibəsi zamanı Rusiya hər hansı bir mərhələdə Türkiyə üzərində ağırlıq basmaq istərkən Türkiyənin Avropalı müttəfiqləri, istər Amerikası olsun, istər zamanında Böyük Britaniyası olsun, Türkiyəyə açıq-aşkar dəstək veriblər. Mən deməzdim ki, bu Türk sevgisindən ərə gəlir. Bu geopolitik maraqlar təbii. Geopolitik maraqlardır, təbii, doğru qeyd edirsiniz. Və bu günlərində bölgədə Türkiyənin məğlub olması qərbin maraqlarına uyğun deyil. Məhz İncirlik bazasının yenidən aktivləşdirilməsi Türkiyənin qərbi müttəfiqlərinə, ənənəvi və Avropalı diplomatların da təbirincə desək, etibarlı müttəfiqlərinin yenidən Türkiyənin yanında yer almasını Brezilyədə stimullaşdıracaqdır ki, çünki bu mərhələdə atəşkəsin əldə olunmasına da qeyd elədiyim kimi həm BMT mandatı daxilində, həm Avropalı dövlətlərin diplomatik qaynaqları tərəfindən cəhdlər olunacaq. Çünki münaqişə bir az da alovlanarsa və bu açıq Türkiyə-Rusiya münaqişəsinə çevrilə bilərsə, təkcə Suriya torpaqlarında deyil, bu iki ölkələrin, bilirsiniz ki, xüsusən Qaradəniz sahillərində böyük qonşuluq coğrafiyası var və digər bölgələrdə də üst-üstə düşən və düşməyən maraqları var ki, orada da bu qarşılıqlı formada münaqişə həddinə gəlib çata bilər və dövlətdən bundan Türkiyə, Rusiya deyil, elə müasir cəmiyyət, müasir beynəlxalq münasibətlər sistemi itirə bilər ki, nəinki qazana bilər. Təbii, bu iki ölkənin müttəfiq olmasını istəməyən çox sayılı güc mərkəzləri var, amma bunların da münasibətlərin elə bir nəzarətdən çıxmış formada olması heç bir beynəlxalq güclərin marağında deyil. Təşəkkürlər Talih bəy. Əziz izləyicilər, bir də nəzərinizə çatdırırıq ki, bugünkü verilişimizdə, yəni 24 dəqiqəli proqramımızda politoloq Ümid Partiyasının icra aparatının rəhbəri Talih Əliyevlə dünən gecə saatlarında İdlibdə Türk Məhməciyinə qarşı edilən xaincəsinin hücumun deməli detallarını araşdırdıq. Bir daha 33 şəhidimizi sayıq və sevgi ilə anırıq və dünyaya, məntəqəyə, Azərbaycanımıza, Türkiyəmizə barış və sülh diləyirik. Sağ olun, sağlıqla qalın.